Bulgaristan parlamentin deputatı koronavirusa yoluxub. Galanyuskom saytı xəbər verir ki, bu barədə spiker Tisveta Karayancheva bildirib. Onun sözlərinə görə deputat xəstəxanaya yerləşdirilib. Spiker bütün millət vəkilləri və inzibati personalın təcili analiz verməli olduğunu deyib. Bugün deputatlar daha sonra parlament işçiləri həmin şəxslə kontakt olan hər kəs koronavirus testindən keçəcək. Testin nəticəsindən asılı olmayaraq parlamentin gələcək işi ilə bağlı qərar qəbul ediləcək, deyə Karayancheva vurğulayıb. Qeyd edək ki, Bolqarıstanda 412 nəfər koronavirusa yoluxub, 20 nəfər sağalıb, 8 nəfər isə dünyasını dəyişib.